Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Kardeşler, bize yine meraklı bir sual ünvanlayıblar. Soruşurlar ki, sünnede böyle bir dua var mı? Allah'ım beni azlardan et. Sualın cevabı belədir. Bu xüsusda rivayet edilmiş əsərdə xəbər verilir ki, bir gün bir nəfər dua edib deyir: Allahümme cəalni min ibadikəl əqallin. Allahım, məni az sayda olan qullarımdan et. Ömər ibn Xattab radiyallahu anh bunu eşitdikdə soruşur: Bu nə duadır? Adam belə cavab verir: Quranda uca Allah ve qalilu min ibadiyyə şəkur, qullarımdan azı şükürdəndir deyir. Mən də dua edirəm ki, Allah mənə o azlardan etsin. Qardaşlar, hərçənd bu rivayetin isnadı zəifdir, lakin belə dua etməkdə heç bir qəbahət yoxdur. Həqiqətən də, ayədə deyildiyi kimi, yeryüzündə olanların azı şükür edəndir. Quranı oxusanız görərsiniz ki, insanların çoxu əyri yoldadır. İndi bir-bir oxuyacağımız ayələrə diqqət edin. Uca Allah buyurur: İnsanların çoxu iman gətirmir. İnsanların çoxu haqqı bilmir. İnsanların çoxu şükür etmir. İnsanların çoxu həqiqəti dərk etmir. İnsanların çoxu ayələrimizdən xəbərsizdir. İnsanların çoxu Rəbbinin huzurunda haqq hesaba çəkiləcəyinə inanmır. İnsanların çoxu zəlalət içindədir. İnsanların çoxu haqqı yalan sayır. İnsanların çoxu yer üzündə həddi aşır. İnsanların çoxu müşrikdir. İnsanların çoxu kafirdir. İnsanların çoxu fasiqdir. İnsanların çoxu cahildir. İnsanların çoxu qafildir. İnsanların çoxu günahkardır. Bu sadaladıqlarımızın hamısı Quran ayələridir. Quran bizə yer üzündə olan insanların azının ixlaslı mömin olduğunu xəbər verir. Yerdə qalanları əyri yoldadır. Bu mövzuya dair Peyğəmbər sallallahu aleyhi ve sellemin bir hədisi var. Adam hər dəfə onu oxuyanda canına vəlvələ düşür. Həmin hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verir ki, qiyamət günü uca Allah Adəm aleyhisselama belə buyuracaq: İnsanlardan hər 100 nəfərdən birini cənnət, 99-unu isə cəhənnəm üçün ayır. Diqqət edin, insanların 99%-i cəhənnəmli olacaq. Hətta İslam ümmətinin, yəni özlərinə müsəlman deyənlərin bir çoxu cəhənnəmli olacaq. Necə ki, səhih hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur: Mənim ümmətim 73 firqəyə bölünəcək. Bir firqədən başqa hamısı cəhənnəmə gedəcək. Sahabələr soruşdular: Kimlərdir onlar, ya Rasulullah? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi: Mənim və sahabələrimin yolunu tutub gedənlər. Qardaşlar, Allahın şükr edən az sayda qullarından olmaq üçün iki şərtə əməl etmək lazımdır: İxlas və mütəbə. Yəni, əməllərimizi yalnız Allah xatirinə və onun rizasını qazanmaq üçün etməli və bir də bu əməlləri Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə uyğun şəkildə yerinə yetirməli. İxlaslı olmaq üçün isə Allaha dua etmək lazımdır. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə elə bir dua öyrədib ki, əgər biz hər gün o dua ilə Allaha yalvarsaq, Allah bizə ömrümüzün sonuna dək ixlaslı olmağı nəsib edər. Rəvayət edilir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm
Abu Bakr Es-Siddiq radiyallahu anh'a dedi: Ey Abu Bakr, şirk sizin aranızda qarışqanın ayaq səsindən daha gizlindir. Abu Bakr dedi: Ya Resulullah, məyər şirk Allahla yanaşı başqa bir məbud qəbul etmək deyilmi? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu: Canım əlində olan Allaha and olsun ki, şirk qarışqanın ayaq səsindən daha gizlindir. Peyğəmbər sallallahu aleyhi ve sellem şirkin ən təhlükəli növünü, əməli puç edən riyanı qəst edir. Həqiqətən də, insan bir əməl etdikdə onu ixlasla olub-olmadığını bilmir. Yalnız Allah onun qəlbini müvəffəq edəcəyi təqdirdə, o edəcəyi əməli ixlasla yerinə yetirə bilir. Buna müvəffəq olmaq üçün isə Allaha dua etmək lazımdır. Odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm davam edib deyir: Ey Abu Bakr, sənə elə bir dua öyrədimmi ki, onu dediyin zaman şirkin azı da, çoxu da səndən uzaq olsun? De: Allahümme inni a'udhu bika en uşrike bika və ənə ə'ləm və əstəğfiruka limə lə ə'ləm. Allahım, bilərəkdən sənə şərik qoşmaqdan sənə sığınıram və bilməyib etdiyim şirkə görə səndən bağışlanma diləyirəm. Burada bilərəkdən deyildikdə aşkarda edilən şirk, bilməyib etdiyim deyildikdə isə gizli şirk, yəni riya nəzərdə tutulur. Adamın hər hansı bir ibadəti özünü insanlara göstərmək, yaxud bunu onlara eşitdirmək, yaxud bunun sayəsində şan-şöhrət qazanmaq, yaxud da bunun müqabilində dünya malı əldə etmək məqsədi ilə yerinə yetirməsi gizli şirk sayılır. Allahdan istəyimiz budur ki, bizə ixlasla və sünnəyə müvafiq tərzdə onu zikr etməyə, ona şükr etməyə və ona ibadət etməyə müvəffəq etsin və bizi şirkin hər növündən uzaq etsin. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənd, əstəğfiruka və atubu iləyk.